Gəncədə kanalda meyit tapılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan RTV verilən məlumata görə Gəncə şəhər baş polis idarəsinin və şəhər prokurorluğunun əməkdaşları həmin əraziyə gələrək müvafiq tədbirlər həyata keçirib. İlkin baxış zamanı meyit üzərində hər hansı zorakılıq əlamətləri aşkar olunmayan meyidin 1969-cu il təvəllüdlü Tahir Hüseynov olması məlum olub. Faktla bağlı müvafiq ekspertiza təyin olunub, araşdırmalar davam elətdirilir.